Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Türkiyədə artıq ikinci gündür davam edən meşə yanğınlarına dövlət bütün imkanlarını səfərbər edib. Bir az Baku VS istinadən xəbər verir ki, güclü meşə yanğınlarının miqyasını isə isti hava və güclü külək daha da artırır. Kütləvi yanğın nəticəsində azı 3 nəfərin meyiti tapılıb. Antalya'nın 18, Adana'nın ise 16 bölgesinde insanlar evakuasiya olunub.